Dəyərli müştərilərimiz, xoş gördük sizləri. Belə gözəl ev. Qiymətini əvvəldən deyirəm, 79 min manata. 4 sotun içində görün, bax, belə bağlı, bağçalı həyəti 79 min manat. İnşallah evimizin altı hissəsini göstərim, sonra keçən yuxarı. Evimizin alt hissəsini gördüyünüz kimi betondur. Bəli. Beton. Böyük bir dənə ambardır. Qarajdır demək olar ki. İnşallah keçən yuxarı mərtəbəsinə, burada geniş həyəti. Yəni geniş, gördüyünüz kimi koridordur. Burada bir otağımızda. Evimizin yerləşmə yeri də superdir. Qiyməti də yəni qiymətdə. Burada yerləşir ikinci otağımız. İkinci otağımız, otaqlar da maşallah. Hamısı böyük, sanitar sanuzu. Evimizin bütün kommunalları mövcuddur. Qaz, işığı, artizan özünə məxsus. Bu da bizim qonaq otağımızdır. Evimiz beş otaqlıdır. Mətbəx hissəsi, təbii ki, mətbəx mebeldə qalır. Buradan da bir dənə yay teras yeri. Evimiz Binə qəsəbəsində yerləşir, Binə safxozda. Ələkbər marketin yanında 5 otaqlı ev 79 min manat. İnşallah profildə nömrəmiz var, əlaqə saxlayın. Allah xeyirli versin.